Deməli, 5-ci qruplar üzrə xüsusi qabiliyyət tələb edən imtahanlara qeydiyyat üçün nə etmək lazımdır? Baxın, DİM-in bu səhifəsini açdıqdan sonra, DİM-in rəsmi səhifəsini açdıqdan sonra belə bir pəncərələr gəlir qarşınıza və burada baxın bu hissə, görürsüz bax bu hissə, qabiliyyət imtahanının qeydiyyatı. Bu pəncərəni açdıqdan sonra elə birinci link görürsüz işarə olunub sarı rənglə. Ora daxil oluruq və yuxarıda daxil ol sözü var. Keçid edirik. Sistemə daxil olmaq üçün sizin şəxsi kabinetinizin fin kodunu və parolunu yazırıq. Parolu yazanda aşağı hissədə budur. Görürsüz, təhlükəsizlik kodu var. O kodu fikir verin aşağı hissəyə yazmışam. Eynən yazmaq lazımdır. Böyük hərfli böyüklə, kiçik hərfli kiçiklə və daxil ola vururuq. Və həmən şagirdin artıq şəxsi kabineti, daha doğrusu səhifəsi açılır və bu səhifədə də yaşılla qabiliyyət komissiyasından qeydiyyatdan keçə vururuq. Və qarşımıza görürsüz bu şəkildə təhsil səviyyəsi və imtahan komissiyası çıxır. Təhsil səviyyəsi nə deməkdir? Yəni sən ali təhsil müəssisələrində qəbul olmaq istəyirsən, yoxsa tam orta təhsil bazasında, yəni bildiyimiz kolleclər dediyimizdə ona. İndi biz tutaq ki, ali təhsil müəssisələrini seçirik. Ondan sonra isə bax bu aşağı hissədə imtahan komissiyası, yəni siz nə üzrə, hansı istiqamətdən imtahan verəcəksiniz. Bunu vuranda baxın, burada istiqamətlər görürsüz. Təsviri sənəd. Təsviri sənəddə də seçə biləcəyiniz rəngkarlıq, qrafika və s. bunlardan birini seçə bilərsiniz və ya musiqi sənəti. Bunlarda da hansısa birini seçə bilərsiniz. Teatr, kino və idman. Biz hal-hazırda idmandan seçim eləyəcəyik. Burada da idman sahəsi üzrə komissiyalar var. 61-ci komissiya, bu qarşısında 61 yazılanlar, onlar komissiyadır və burada əsasən görürsünüz ki, məşqçiliklərdir. Və onların balı da bu il keçid balı 70 bal təyin edilib, onu da nəzərə alın. 61-ci komissiya fikir görürsünüz, hamısı məşqçilərdir. Sonra 62-ci komissiya var, bu ümumi fiziki hazırlıqdır. Və 63-cü komissiya var, fiziki tərbiyə və çağırışa qədərki hazırlıq müəllimidir. Biz hal-hazırda məşqçilikdən basketbolu seçəcəyik. Burada basketbolu tapırıq, budur. İmtahan yeri Bakı şəhəri. Və bunu seçirik. Yeni çıxan pəncərədə görürsünüz idman növü var. İdman növündə də zaten basketboldur. Ondan sonra bu yaşılla olan qeydiyyata al və təsdiq et vururuq. Görürsünüz, sual verir ki, razısınız, qeydiyyatınız təsdiq ediləcək və bəli, okey edirik. Baxın, burada aşağıda qeyd olundu, biz nə seçdik? 61-ci komissiya üzrə məşqçilik, basketbol seçdik, xidmət haqqı ödənişsiz, çünki birinci seçimə ödənişsizdir, lakin qalan 3 seçimə ödənişlidir, hər biri 40 manatdan və bunlar da öz yerində. İndi biz eyni zamanda istəyirik ki, kolleclərə də eyni qeydiyyat aparaq, yenidən yaşılı vururuq, bu dəfə təhsil səviyyəsi tam ortanı vururuq və yenə də seçirik. Və burada da görürük ki, bədən tərbiyəsi və idman, burada da fiziki tərbiyə və müəllimliyi. Seçdik. Bunu da qeydiyyata alırıq. Razısınızmı? Bəli. Və burada bizə görsənir. Budur və salam, uğurlar.